Videonu izleyen herkesten videonu beğenip kanala abone olmayı xahiş edirik. Laçın rayonunun işğaldan azad edilmiş Sus kendi ərazisində 2001-ci il təvəllüdlü Ramil Əzizovun mina partlayışı nəticəsində xəsarət alması faktı üzrə prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, digər zəruri istintak hərəkətləri aparılıb. Bu barədə konkret Azda Baş Prokurorluğun mətbuat xidmətindən bildirilib. Hazırda Laçın rayon prokurorluğunda araşdırma davam etdirilir. Həmçinin bildirilir ki, 2020-ci ilin 10 noyabr razılaşması ilə döyüş əməliyyatları dayandırılandan bugünə qədər Ermənistan silahlı qüvvələrinin bastırdıqları minaların partlaması nəticəsində hərbi qulluqçu və mülki şəxs olmaqla ümumilikdə 51 nəfər həlak olub, 239 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb, məlumatda qeyd edilib. Ermənistanın şərti sərhədlərimizdə törətdiyi təxribatlar artıq son həddir. Bu, iri miqyaslı, planlaşdırılmış, qəsdən törədilmiş bir terror əməlidir. Təbii ki, sərt şəkildə qarşısı alındı. Bu sözlər hərbi ekspert, ehtiyatda olan polkovnik leytenant Alp Arslan İmanqulu deyib. Ekspert bildirib ki, bundan sonra da lazımi addımlar atılacaq, bu təxribatların arxasında bir sıra dövlətlər var ki, həm güneyimizdə, həm quzeyimizdə olan ölkələrin maraqlarına xitab edir. Rusiyanın suskunluğu o demək deyil ki, bu təxribata heç bir şəkildə daxil deyil. Rusiya proksi fəaliyyət olaraq İranın arxasında durub, İran vasitəsilə Ermənistana dəstək verir. Ermənistan diviziyalarının bir çox təchizatı Rusiya tərəfindən təmin olunur. Bu əməliyyatlarda İran tərəfindən istehsal olunan puaqlardan istifadə olunması bizə qarşı törədilmiş hərbi cinayətdir. Təbii ki, bundan sonra adekvat tədbirlər olaraq 100% mislində cavab verilməlidir ki, növbəti təxribatlar törədilə bilməsin. Allahdan şəhidlərimizə rəhmət, qazilərimizə şəfa diləyirəm. Azərbaycan dövlətinin və xalqının başı sağ olsun. Bu təxribat gözlənilən idi. Ermənistan uzun müddətdir ki, pozucu fəaliyyət üçün fürsət axtarırdı. Məqsəd atəşkəsin sülh müqaviləsinə çevrilməsinin qarşısını almaqdır. Bu sözləri isə Türkiyənin Azərbaycandakı səfirliyinin keçmiş hərbi attaşesi istifadə olan general-mayor Yücel Karauz deyib. General bildirib ki, Ermənistanın yeni sığınacağı dayı İrandır. Həm Ermənistana, həm də Azərbaycana qonşu olan İran bir tərəf olmaq əvəzinə strateji prioriteti Ermənistana verib. İran Ermənistana hər cür siyasi, diplomatik, hərbi dəstək verir. Bugünkü təxribatda da İranın silahlarından istifadə edildiyi göründü. Təxribatın törədildiyi saatdan indiyə qədər Azərbaycan-Ermənistan-İran sərhədində İran puaqları kəşfiyyat işlərini davam etdirir. Bu, onların əlbir olduqlarının sübutudur. Ateşkəs razılaşmasından 30 ay keçməsinə baxmayaraq, Ermənistan verdiyi sözlərə əməl etmir, ikili oyun oynayır, sülh müqaviləsi niyyəti yoxdur. Ermənistan mövcud durumdan qazanmağa çalışır. Yücel Karauz qeyd edib ki, şəhidlərimizin qanı yerdə qalmayacaq, Azərbaycan əskərinin axan bir damla qanına, Azərbaycan torpağının bir qarışına edilən hücumlara, təxribatlara misli ilə cavab veriləcək. Ermənistan ordusuna birinci səviyyəli həyəcan siqnalı verilib. Bu, təxribatın planlı şəkildə həyata keçirildiyini göstərir. Çünki Ermənistan ordusunda bu səviyyədə hazırlıq olmayıb. Erməni mənbələrində mülki şəxslərin belə silahlandırıldığı, səfərbər edildiyi haqda görüntülər yayılıb. Bu, Azərbaycanın uzatdığı barış əlini geri çevirən Ermənistanın son xətası olacaq. Əminəm ki, Ermənistan dəmir yumruğu bir daha başında hiss edərək ən qısa vaxtda sülh müqaviləsini imzalamaq üçün can atacaq. Hesab edirəm ki, Ermənistan Türkiyənin də prosesə qatılması üçün planlar qurur. Xəbər verildiyi kimi, ötən gün ermənilərin təxribatı nəticəsində Azərbaycan-Ermənistan şərti sərhədində növbəti dəfə silahlı insident baş verib. Bu barədə Müdafiə Nazirliyindən verilən məlumata görə, aprelin 11:16-20 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Görüs rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətindəki üzbəüz mövqələrinə mina atanlar da daxil olmaqla müxtəlif çaplı silahlardan istifadə etməklə atəşə tutub. Hərbi qulluqçularımızın sayıqlığı nəticəsində Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən törədilən təxribatın qarşısı qətiyyətlə alınıb, atəş nöqtələri susdurulub və qarşı tərəf xeyli sayda itki verib. Qeyd edək ki, ötən gün Ermənistan Müdafiə Nazirliyi baş verən təxribatla bağlı video paylaşıb. Paylaşılan videoda erməni hərbçilərin Azərbaycanın döyüş mövqələrinə yaxın ərazidə mühəndis istehkam işləri aparmağa çalışdığı görünür.
Videonun devamında bir grup hərbçimiz avtomobille ermənilərin yanına gələrək işlerin dayandırılmasını tələb edirlər. Daha sonra isə ermənilərin təxribatçı hərəkətləri nəticəsində tərəflər arasında qarşıdurma baş verir. İlkin ehtimallara görə Əlbəyaxa qarşıdurma fonunda başlayan hadisələr sonda silahlı insidentlə yekunlaşıb. Ermənistanın təxribatı nəticəsində 3 hərbi qulluqçumuzun şəhid olduğu, 4 hərbçimizin isə yaralandığı bildirilir. Silahlı insident zamanı rəsmi məlumata görə 4 erməni hərbçisi məhv edilib, 6-sı isə yaralanıb. Ancaq onları sayının daha artıq olduğu istisna deyil. Bəs Ermənistan niyə növbəti dəfə belə bir təxribata əl atdı? Bu mövzu ilə bağlı hərbi ekspert Elxan Şıxəliyev Azpolitika Infovia şərhində bildirib ki, ötən gün Ermənistanla şərti dövlət sərhədində baş verən münaqişə təsadüfi deyil, Ermənistan 44 günlük vətən müharibəsindən sonra dəfələrlə bu cür təxribatlara əl atıb. Bu da onlardan biridir. Laçın rayonunun Görüs istiqaməti ilə kəsişən hissəsində ateşkəsin pozulması nəticəsində baş verən hadisələr tamamilə provokasiya xarakterlidir. Azərbaycanı təhrik ediblər və verdiyimiz adekvat cavab nəticəsində qarşı tərəfin 10 hərbçisi zərərsizləşdirilib. Ekspert qeyd edir ki, Ermənistan şərti dövlət sərhəddində təxribat törədərək Avropa İttifaqına, Rusiyaya və İrana mesaj verir. Ermənilər Avropa İttifaqının missiyasını demək istəyirlər ki, sülh sazişinə getmək üçün şərait yoxdur. Çünki ateşkəs pozulur, hərbçilər yararlanırlar, ölürlər və digər tərəfdən bildiyiniz kimi Rusiya qüvvələrinin qüvvələrini bura cəlb etmək üçün böyük səy göstərir. İrana isə mesaj verilir ki, təhlükəsizliyimizin təminatında problemlər var. Ermənistan istəyir ki, İran hərbi və ya digər formada onlara kömək etsin. Ermənistan sırf sülh sazişini imzalamamaq üçün bu cür provokativ addımlar atır. Çünki sülh sazişi imzalanarsa, sərhədlər tanınmalı, demarkasiya, delimitasiya işləri başa çatdırılmalı, həmçinin Ermənistan Qarabağı Azərbaycanın suveren ərazisi kimi tanınmalıdır. Təbii ki, biz bir tərəfli qaydada da olsa, sərhədlərimizi müəyyənləşdirəcəyik. Adətən demarkasiya, delimitasiya məsələləri siyasi yolla müəyyən olunmadıqda hərbi yolla həll edilir. Ermənistanın bizimlə müharibə edəcək qədər gücü yoxdur. Ona görə də İranı bu prosesə qoşmaq istəyirlər. İran da istəyir ki, öz hərbi qüvvələrini fiziki və ya proksi formada Ermənistana göndərsin, erməniləri silahlandırsın və onlardan diversiya qrupları yaratsın, ekspert bildirib. Şıxəliyevin sözlərinə görə Ermənistanda bu ölkənin hərbi formasını geyinən İran hərbçiləri Avropa İttifaqının missiyası Rusiyanın SPC və 102. hərbi bazasından ibarət qarışıq güclər var. Hər halda Ermənistan bu qədər fərqli gücü öz ərazisində formalaşdıraraq Suriya variantına hazırlaşır. Çünki müxtəlif siyasi istəkləri olan hərbi güclərin bir respublika ərazisində cəmləşdirilməsi anlaşılan deyil. Hesab edirəm ki, bu tip lokal xarakterli qarşıdurmalar gələcəkdə də gözlənləndir. Biz çalışmalıyıq ki, maksimum səviyyədə az itki verək. Ermənistan tərəfi də artıq konstruktiv davranmalı, sülh sazişi ilə bağlı mesajlar verməli və Qarabağdakı qeyri-qanuni hərbi birləşmələri ərazilərimizdən çıxarmalıdır.